Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün sizə Xırdalan şəhərində Heydər Parka yaxın belə bir iki otaqlı mənzil çəkib təqdim etməyə gəlmişəm. Tam təmirli mənzildir. Deməli, 16 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Ümumi sahəsi 64 kvadratdan ibarətdir. Orijinal iki otaqlıdır. Hal-hazırda çəkdiyim otaq evimizin qonaq otağıdır. Belə bir geniş, işıqlı qonaq otağı var. Bura evimizin dəhlizidir. Gördüyünüz qapı evimizin giriş qapısıdır. Deməli, burada yerləşir evimizin ikinci otağı. Belə bir gözəl təmir olunub. Bura evimizin sanuzelidir. Burada yerləşir evimizin mətbəxi. Mətbəx də gördüyünüz kimi genişdir, işıqlıdır. Mətbəxdən eyvana çıxış da qoyulub. Evimizin istirahət qiyməti 107 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.